Bugünkü dərsimizin mövzusu samitlərin yazılışı və sözün müxtəlif yerlərində qoşa sait və samitlərin yazılışıdır. Artıq keçən dərsimizdən sizə məlum oldu ki, yazılı ünsiyyət orfoqrafik normalarla tənzimlənir. Orfoqrafik qaydalardan bəziləri ilə tanış etdim sizləri. Bugünkü dərsimizdə isə digər qaydalarla tanış olacaqsınız. Əziz tələbələr, mən inanıram ki, mövzunun adını açıqladığım zaman siz dəftərlərinizi, qələmlərinizi hazırladınız. Çünki bugünkü dərsimizin qeydiyyatını aparmaq mütləqdir. İndi isə keçid alıram dərsimizə. Birinci hecasındakı samiti həm N, həm də M hərfi ilə deyilən sözlər N hərfi ilə də yazılır. Məsələn, anbar, qənbər, zəmbil, cümbəz, sümbül, şəmbə. Lakin istisnamız var. Kombayn, kombinat, kömbə, pambıq sözləri M hərfi ilə də yazılır. Digər qaydamız, əslində sonu qoşa samitlə bitən iki və ya çox hecalı sözlər bir samitlə yazılır. Məsələn, ekspres, kilovat, kilogram, kongres, metal, mühüm, proses, sərhəd, hüsnxət. Sonu i, ski ilə qurtaran xüsusi və ümumi alınma isimlərin sonundakı y yazılmır. Gorki, Yaroslavski, Mayakovski, senari, sanatori və s. Rus dilində tərkibində C olan ümumi isimlər S hərfi ilə yazılır. Dasent, konsert, seyx, sirk, sement, lisey. Burada da istisnamız var. Vitse sözü istisnadır. Bunu mütləq yadınızda saxlayın. Əsli H samitli alınma sözlər H hərfi ilə də yazılır. Hektar, hegemon, hidrogen, him, hospital, hotel. Əsli C samitli alınma sözlər C hərfi ilə də yazılır. Jack London, Jemper, Sicilya və s. Əsli G samitli alınma sözlər incə sayılı hecalarda C hərfi ilə yazılır. Biologiya, dialektologiya, general, geologiya, gigiyena, gimnastika və gitara. Sözün müxtəlif yerlərindəki qoşa sait və samitlərin yazılışı haqqında. Sözün ortasında və sonunda saiti uzun tələffüz edilən sözlər qoşa saitlə yazılır. Məsələn, maaş, saat, camat, bədi, əmtə. Tək heycalı sözlərin sonunda qoşa samitin hər ikisi yazılır. Vat, zən, zid, kül, sir, fən, xət, haq, his. Bu sözlərə samitlə başlayan şəkilçi əlavə olduqda söz kökündəki qoşa samitlərdən biri düşəcək. Bu sözlərə samitlə başlanan şəkilçi əlavə olduqda söz kökündəki qoşa samitlərdən biri düşür. Diqqətli olun. Yalnız saitlə başlayan şəkilçi qoşulduqda isə qoşa samitlər saxlanılır. Məsələn, ziddir sözündə sözün kökü zid, dir isə burada şəkilçidir. Sirdaş sözündə isə sir sözü əslində iki qoşa R hərfi ilə yazıldığı halda samitlə başlayan şəkilçi artırıldığı üçün hərfin biri düşmüşdür. Fənlər sözündə də həmçinin bayağı qeyd etdiyim kimi yalnız saitli, saitlə başlayan şəkilçilər artırılarsa sözün kökündəki qoşa samitlər saxlanılacaq. İki sait arasında gələn qoşa samitlər qoşa samitlə də yazılır. Ballada, kassa, kapella, klassik, libretta, operetta, naqqaş, səyyar, kəmiyyət. Əlavə bir məlumat vermək istərdim sizə. Xatırladım sizlər üçün ki, dilimizdə müəyyən qoşa samit cütlükləri var ki, yazıldığı kimi də tələffüz edilir. Məsələn, qoşa b, b, v, v, f, f, d, d, c, c, l, l, m, m, n, n, r, r samitləri qoşalığı görürsünüzsə, mütləq onların tələffüzündə də heç bir fərq olmayacaq. İndi isə gəlin şəkilçilərin yazılışı haqqında qaydaya baxağın. Öncə isə sizə xatırlatmaq istəyirəm. Artıq bilirsiniz ki, şəkilçilər iki cür olur. Söz düzəldici və söz dəyişdirici şəkilçilər, yəni leksik şəkilçilər və qrammatik şəkilçilər. Söz düzəldici şəkilçilər bir sözdən yeni söz düzəldir, yaradır. Söz dəyişdirici şəkilçilər isə sözün formasını dəyişir. Yeni söz düzəltmə xüsusiyyəti yoxdur. Şəkilçilər yazılışına görə bir cür, iki cür və dörd cür yazılır. İndi isə gəlin şəkilçilərin yazılışına baxalım. Bir cür yazılan söz düzəldici şəkilçilər.
i və ya vi şəkildisi. Daxili, tarixi, həyati. Onu da vurğulayım ki, ola bu şəkilçilər söz kökünün dəyişmə xüsusiyyətinə malikdir. Məsələn, kimya sözü vi şəkildisi artırıldıqda söz kökündəki hərif dəyişdi. Əşya sözü, məsələn, vi şəkildisi artırıldıqda söz kökündəki hərif dəyişdi. İki cür yazılan şəkilçilərə gəlin baxağın. Kar samitlə bitənlərdə qan, kən, cingiltili samitlə bitənlərdə qan, gən şəkilçilərinə baxağın. Yapışqan, çalışqan, döyüşqən, sürüşqən, burulğan, deyingən. Dörd cür yazılan şəkilçilər. Ki, ki, kü, kü şəkilçisi. Axşamki, bildirki, səhərki, bugünkü. Sifət və isim cəldən şəkilçilər. I, i, u, ü şəkilçiləri. Armudu, narıncı, şabalıdı. Istan, istən, ustan, üstən şəkilçiləri samitlə bitən sözlərdə. Məsələn, Dağıstan, Türkmənistan, Mongolistan. Saitlə bitən sözlərdə isə təbii ki, stan yazılacaq. Məsələn, Gürcüstan. Feil köklərindən isim və sifət düzəldən şəkilçilərə gəlin baxağın. Sonu kar samitlə bitənlərdə qıçı, quçı, askı, seçki, pusku, sürtkü. Qınkin, qunkün, bitkin, satqın, ötkün, tutqun. Sonu cingiltili samitlə bitənlərdə ğı, gi, ğu, gü, vergi, çalğı, bölgü, vurğu. Qıngin, qungün, əzgin, qırğın, düzgün, yorğun. Və onu da qeyd edim ki, təbii ki, bu şəkilçilər söz düzəldici, yəni leksik şəkilçilərdir. Rəqəmlə yazılan miqdar saylarında şəkilçilərin yazılışı. Saylar bilirik ki, miqdar sayları və sıra sayları olmaqla iki növü vardır. Miqdar sayları özü müəyyən miqdar sayları və müəyyən miqdar sayları, qeyri-müəyyən miqdar sayları, kəsr saylarına bölünür. Sıra sayları isə ıncı, yuncu, uncu şəkilçi vasitəsilə düzəlir. İndi isə gəlin rəqəmlə yazılan miqdar saylarındakı şəkilçilərin yazılışına diqqət yetirəyin. Rəqəmlə yazılan miqdar saylarına mənsubiyyət və hal şəkilçiləri əlavə edildikdə şəkilçidən öncə defis qoyulur. Məsələn, 20-dən, 3-də, 2-yə, 5-i, 17-si. Ərəb rəqəmlərindən sonra ahəngə görə sıra sayına şəkilçisi ixtisarla yazılır. Məsələn, 6-cı, 2-ci, 10-cu. Biz sıra sayları həm sözlə də yaza bilərik, rəqəmlə də yaza bilərik. Rəqəmlə yazdıqda təbii ki, rəqəmi yazırıq və ıncı, yıncı, uncı şəkilçisini qətiyyən yazmırıq. Həmin şəkilçidən cıcı, cucu hissəsini çıxardıb yazırıq. Roma rəqəmləri ilə verilən sıra saylarından sonra heç bir şəkilçi yazılmır. Diqqətli olun. 20-ci sayını sözlə yazdığım kimi Roma rəqəmləri ilə yazsam, baxın, bu cür yazılacaq. İndi isə gəlin, mürəkkəb sözlərin yazılışına diqqət yetirəyin. Bildiyimiz kimi, mürəkkəb sözlər iki və daha artıq sözlərin birləşməsindən yaranır. Və mürəkkəb sözlər həm bitişik yazılır, həm də defislə yazılır. İndi isə baxağın görək, hansı mürəkkəb sözlər bitişik yazılır və hansılar defislə yazılır. Bir vurğu ilə deyilən mürəkkəb sözlər bitişik yazılacaq. Bura daxildir həm iki tamam müxtəlif mənalı sözlərin birləşməsi, həm də babə, ha-a bitişdiriciləri vasitəsilə düzələnlər. Məsələn, ara bir, balaca boy, beş mərtəbə, beş illik. Təbii ki, bu mürəkkəb sözlər iki müxtəlif mənalı sözlərdən düzəlmişdir. Lakin vur-havur, qaça-qaç, yan-bayan sözləri isə bitişdiricilər vasitəsilə düzəlmişdir. Tərkibində anti, audio, auto, avia, avto, bio, elektro, fago, foto, infra, hidro, makro, mono, nano, neiro, paleo, poli, stereo, super, trans, ultra, vibro, video, zo hissəcikləri olan sözlər də bitişik yazılır. Məsələn, antihumanist, autosintetik, aviablet, elektromagnet və s. Tərkibindəki sözlərin səciyyəsindən aslı olaraq defslə yazılan sözlərə diqqət yetirəyin. Qoşa sözlərdə adda budda, azmaz, dedikodu, əzi yüzük. Burada bu nümunədə fikir versəniz, bu qoşa sözlərdəki sözlərdən həm eyni sözün təkrarı ilə olanlar var, həmçinin bir tərəfə ayrılıq dişlənə bilməyən sözlər var. Məsələn, əzi yüzük sözündə biz
digər sözü biz ayrılıqda işlədə bilmirik. Və yaxud da kağız, küğüz, qara qura, qab-qacaq sözlərindəki sözlərdən digərini biz ayrılıqda istifadə edə bilmirik. Eyni sözün təkrarı ilə düzələnlər isə, məsələn, top-top. Tərkibində ex, elmi, ex, kontr, külli, qeyri, ober, vitsi sözləri işləndikdə isə defislə yazılacaq. Məsələn, ex-inqilab, elmi kütləvi, vitsi-admiral, ex-çempion və s. İzafət tərkiblərində həddi-büluğ, nöqtəyi-nəzər, tərcümə-i-hal, tərzi-hərəkət defislə yazılır. Tərkibində mənaca bir-birinə yaxın, yəni sinonim və ya əks-mənalı sözlər işləndikdə, məsələn, ağıllı, kamallı, az-çox, cənub-qərb, kafe-restoran, gedər-gəlməz, elə-belə və s. İndi isə gəlin köməkçi sözlərin yazılışına diqqət edəyin. Biz bilirik ki, dilimizdə idi, imiş, ikən köməkçi sözlər, yəni hissəciklər vardır. İdi, imiş, ikən köməkçi sözləri adlardan və saitlə bitən feillərdən sonra ayrı yazılır. Samitlə bitən feillərdən sonra isə həm ayrı, həm də ilk saiti buraxılaraq şəkilçiləşmiş variantlarda bitişik yazılır. Ata idi, uşaq idi, uşaq imiş, məsələn, gəlməli ikən, gəlmişdi. Bir də onu vurğulamaq istəyirəm ki, feillərdə çox zaman hissəcikləri ayırd etmək çətin olur. Məsələn, gəlmişdi sözün üzərində dayanıb bunu izah etmək istəyərdim sizlər üçün. İlk öncə biz bilirik ki, feilin 3 zamanı var, indiki zaman, keçmiş və gələcək zaman. Keçmiş zaman şəkilçilərindən dı, di, du, du, mış, miş, muş, miş şəkilçisindən bu hissəcikləri qarışdırmaq olur. Lakin bir nüansı yadınızda saxlayın mütləq ki, hissəciklər birbaşa feilin kökünə artırıla bilməz. Mütləq zaman şəkilçilərindən sonra və ya feilin təsriflənən formalarının şəkilçilərindən sonra artırılır. Söz kökünə birbaşa artırılma xüsusiyyəti yoxdur. Bunu yadınızda saxlasanız, hissəciyi rahat şəkildə ayırd edə biləcəksiniz. Məsələn, gəlmişdi feilində, təbii ki, söz kökünə artırılan miş şəkilçi keçmiş zaman şəkilçidir. Deyilsə, burada hissəciyi olacaq. Əgər gəldi olsaydı, təbii ki, bu da keçmiş zamanda feil olacaqdır. Burada isə heç bir hissəcik yoxdur. Buna diqqət yetirsəniz, rahat olar. Adlara qoşulan hissəcikləri isə rahatlıqla ayırmaq olur. Gəlin, indi isə qoşmaların yazılışına baxaqın. Qoşmalar iki cür yazılır. Bir hecalı qoşmalar aid olduqları sözə bitişik yazılacaq, iki hecalı qoşmalar isə ayrı yazılacaq. Məsələn, evədək, evəcən sözlərində, küçəyədək sözlərində gördüyünüz kimi bitişik yazıldı. İki hecalı qoşmalar isə təbii ki, ayrı yazılacaq. Evə qədər, şagird üçün, anam üçün və s. Quruluşca mürəkkəb olan bağlayıcılar vardır ki, onlar bitişik yazılır. Məsələn, habelə, halbuki, hərga. İki sadə bağlayıcıdan və sadə bağlayıcı ilə başqa nitqisələrindən əmələ gələn bağlayıcılar və bağlayıcı sözlər bir-birindən ayrı yazılır. Məsələn, belə ki, buna görə də, bununla da və ya, və yaxud və s. Ədatlar sözlərdən ayrı yazılır. Məsələn, diget, görha, dedim də, sənki, daha gözəl. Lakin istisnanı yadda saxlayağın, mı, mi, mu, mü və sana, sənə ədatları aid olduqları sözlərə bitişik yazılır. Məsələn, qəşəngdirmi, kitabdırmı, oxudunmu? Lakin bir qeydi də nəzərinizə çatdırım ki, mı, mi, mu, mü sual ədatı dadə ədatından ayrı yazılır. Diqqət edin, məsələn, səndə mi gedirsən? Eyni nidanın təkrarından əmələ gələn nidalar defslə yazılır. Bəh, bəh, vay, vay, pəh, pəh. Müxtəlif sözlərdən əmələ gələn nidalar ayrı yazılır. Ay aman, ay haray. Əziz tələbələr, bugünlük bu qədər. Ümid edirəm ki, qeydlərinizi aparmağı unutmadınız. Bu qaydaları bilməyiniz sizin üçün daha yaxşıdır. Bugünlük bu qədər. Sağ olun, gələn dərs görüşənədək.